Ayaqların varikoz xəstəliyi zamanı önceki videolarda qeyd etdiyimiz kimi nə baş verir? Ayaqlarda olan qanı ürəyə doğru daşınan damarlarda genişlənmənin hesabına, qapaqların bağlanmamasının hesabına qanın geriyə doğru qayıtması baş verir və bunun nəticəsində varikoz xəstəliyinə dair olan əlamətlər, yəni ayaqlarda şişkinlik, qıc olma, damarların genişlənməsi, genişlənmiş sahələrdə deyək ki, yerli olaraq temperaturun artması, bəzən dəridə qaşınma, içəri topuq nahiyəsində dərinin tündləşməsi və venoz yaranın əmələ gəlməsi kimi və s. ağırlaşmalar yaranır. Və ayaqlarda olan varikoz xəstəliyi zamanı qanı yuxarıya doğru daşınan damar artıq patoloji bir damardır. Ona görə də bu xəstəliyin müalicəsində bu xəstəliyin cərrahi əməliyyatı zamanı həmin patoloji damar qan dövranından çıxarılmalıdır. Xəstələri ən çox maraqlandıran məsələ odur ki, doktor, qanı yuxarıya doğru daşınan damar qan dövranından çıxarılandan sonra mənim ayaqlarımda olan qan necə daşınacaq? Qeyd edək ki, ayaqlarda olan qanın yuxarıya doğru daşınmasında 90-92% qan dərin venalar vasitəsilə baş verir. 8-10% qan isə dəraltı venalar, hansı ki adi gözlə əksər vaxt görünməyən Doppler altında görünən dəraltı venalar vasitəsilə daşınır və varikoz xəstəliyi zamanı 8-10% o qan ki var həmin səthi venalarla ürəyə doğru daşınır, o daşınmır. Əksinə, daşınmamaq bir yana, qanın geriyə qayıtması hesabına biraz öncə qeyd etdiyimiz şikayətlər yaranır. Və bu problemi həll etməkdən ötürü, yəni genişlənmiş damarı, qapaq qüsurunu həll etməkdən ötürü nə etmək lazımdır? Ya qapaqları bərpa etmək lazımdır, ya da qüsurlu damarı qan dövranından çıxartmaq lazımdır. Qapaqları bərpa edəcək cərrahi bir əməliyyat bugün müasir tibbdə yoxdur və aparılan əməliyyatlar da praktiki olaraq tətbiq edilmir, yalnız eksperiment xarakterli əhəmiyyət daşınır. Patoloji venanı qan dövranından çıxartmaq üçün iki cür yöntəm vardır. Birincisi, klasik cərrahi üsulla, yəni narkoz altında, qasır nahiyəsində, budun aşağı üç dəbirində, dizin altında və aşağı hissədə topuq nahiyəsində aparılmış kəsiklər vasitəsilə damarın kəsilib çıxarılması və ikinci üsul isə müasir üsul hər hansı kəsik tikiş olmadan yalnız yerli keyləşdirməklə lazerin altında aparılan əməliyyat. Belə ki, patoloji vena qüsurlu son nahiyədən başlamaqla dəri keyləşdirilir, həmin sahədən lazer kateteri salınır və problemin bilavasə səbəb olduğu nahiyə qədər salınır, sonra isə lazer enerjisi hesabına genişlənmiş damar divarı yığılır, bişirilir və həmin damar 6 ay 1 ilin ərzində orqanizmdən tamamilə sorulub aradan qalxır. Yenə deyirəm, hər iki üsulda patoloji venanın qan dövranından çıxarılmasıdır. Lakin klasik flebektomiya, klasik cərrahi üsulda bu narkoz altında kəsik ilə aparılırsa və xəstə bundan sonra bir neçə gün klinikada qalmaq tələb olunursa, amma lazer üsulunda isə hər hansı bir kəsik tikiş olmadan yerli keyləşdirmələrlə aparılır və xəstə klinikada qalmır. Ortalama bir prosedurun müddəti 1 saata qədər çəkir və bundan dərhal sonra isə xəstə aktiv şəkildə gəzir. Ümumiyyətlə, xəstədən də tələb olunan prosedurdan dərhal sonra 1 saat aktiv şəkildə gəzmək, ondan sonra isə xəstə aktiv şəkildə normal fiziki həyatına davam edə bilir. Və xəstələri 90% halda hər hansı bir corab, kompresyon corab bir gün belə olsa geyinməyə ehtiyacı yoxdur.